Paşinyan sönüş şəkildə bu prosesi ona görə uzadır ki, o gələcək aqibətinin necə olacağı haqqında aydın təsəvvürə malik deyil. Əksinə, o çox qorxur ki, Rusiya Azərbaycan ilə Ermənistan arasında sülh sazişinin imzalanmasına nail olduqdan sonra onun hakimiyyətinin devrilməsinə əl ata bilər. Paşinyan hesab edir ki, əgər sülh danışıqları bundan sonraki mərhələdə ATƏT-in Minsk qrupunun xətti ilə davam etdirilərsə, bu gələcəkdə erməni azlığına hansısa statusun verilməsi ilə nəticələnə bilər, Ermənistan əlavə imtiyazlar qazana bilər. Son hadisələrdə Azərbaycan Silahlı Qüvvələrinin mövqelərini bir qədər də gücləndirdiyi aşkar görünür. Möhkəmlənmiş postların hər biri imkan verir ki, Azərbaycan Silahlı Qüvvələri Ermənistan ərazisindən keçən əsas nəqliyyat magistrallarına da nəzarət imkanlarını öz əlinə alsın. ATƏT-in Minsk qrupunun hər üç həmsədr ölkəsindən verilən bəyanatlar tezliklə tərəflər arasında qalıcı sülh sazişi imzalanmalıdır. Tezliklə sərhədlərin demarkasiya və demarkasiya prosesi başlanılmalı və ardınca da nəqliyyat kommunikasiya xətlərinin açılması təmin edilməlidir. Bu proses ləngidikcə sərhədlərdə gərginlik davam edəcək. İran tərəfində bu problemi baxışda iki mövqe aşkar hiss olunur. Burada dini xətt Azərbaycanı müdafiə eləyir, digər islahçı qanad isə daha çox Ermənistanı və Ermənistan üzərindən qərbin istəklərini müdafiə eləyir. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun İran Prezidenti rəisi ilə görüşündən sonra anlaşılmaz olan məsələlər aradan qaldırılıb. İranın əsas istəyi odur ki, Azərbaycanla Ermənistan arasında aparılan danışıqlarda İranın da mövqeyi nəzərə alınsın, İranın mövqeyi ilə də hesablaşılsın və böyük ehtimalla da İranın bu istəyini həm Rusiya, həm Türkiyə, həm də Azərbaycan nəzərə alacaq. Çünki Türkiyə Prezidenti Cənab Erdoğanın təşrif elədiyi, Azərbaycan Prezidentinin də müdafiə elədiyi 3+3 formatında İranın iştirakı mütləq şəkildə təmin olunacaq hallardan biri kimi nəzərdə keçirilir və Azərbaycan bu prosesdə İranı kənarda qoymur. Paşinyan da çox məharətlə bu prosesi Rusiyanın ayağına yazmağa çalışır və cəmiyyətinə o fikri aşılayır ki, Rusiya Ermənistanın müdafiə etməməsi səbəbindən, Azərbaycanın hərbi əməliyyatlarına göz yumması səbəbindən Ermənistan məğlub olub. Yəni, Paşinyan hakimiyyətdə qaldıqca Rusiya başa düşür ki, Ermənistan onun maraqlarını həmişə təhdid olaraq qalacaq. Paşinyan yenidən danışıqlar masası arxasına gələcək və o əldə olunmuş razılaşmaların müddəalarını yerinə yetirməyə çalışacaq. Çünki yerinə yetirməzsə, proseslər Ermənistanın öz içərisində sıçrayacaq və artıq mövqeyi kifayət qədər gücləndirilmiş Rusiya yönümlü qüvvələr hətta hərbi qiyam yolu ilə olsa belə Paşinyanı devirməyə çalışacaqlar. O, Paşinyanın özünün hətta öldürülmə təhlükəsi belə var. O səbəbdən Paşinyan çalışacaq ki, əldə olunmuş razılaşmanı yerinə yetirsin. 10 noyabrda yerinə yetirilməmiş qalan o 3 müddəanın 4-cü, 7-ci və 9-cu müddəaların yerinə yetirilməsi istiqamətində konkret addımlar atılsın.